Ne kadar yaxşılıq etsən yenə də azdır həyatda. Neçə insan gözəl adla öz adın yazdı həyatda. Birinə yaxşılıq etsən əvəzim mütləq alarsan. Necə ömür etsən həyatda elə də yadda qalarsan. Əməllər qalacaqdı, həyat gəldi gedərdi, həyat gəldi gedərdi. Bil ki, həyatda xoş əməllər açan nurlu səhərdi, açan nurlu səhərdi. Sən də çalış ey gözəl insan, fəqət yaxşılıq eylə, fəqət yaxşılıq eylə. Bir gün dönər tərsinə dövran, fəqət yaxşılıq eylə.